Hazreti Yusuf bütün səmavi kitablarda hörmətlə yad edilən bir şəxsiyyətdir. O, Hazreti İbrahimin nəvəsi Yaqub Peyğəmbərin oğluydu. Yusufun gözəlliyi dillər əzbəri idi. Bu hekayəni hamı bilir. Qardaşlarının Misirə qul kimi satdığı Yusuf, Fironun yuxusunu yozaraq bir anda Misirin ən əzəmətli adamlarından birinə çevrilir. Yusuf vaxtıya onu sevən Züleyxanı da cavanlaşdıraraq evlənir. Züleyxa ilə Yusufun sevgi hekayəsində poemalar yazılırdı. Müasir dövrdə Yusuf Peyğəmbər haqqında filmlər və seriallar çəkilib. Bizim bugünkü mövzumuz isə Hazreti Yusufun milli kimliyi və necə ortaya çıxmasıdır. Hazreti İbrahim və nəsli uzun müddət indiki İsrail ətrafında maldarlıqla və ticarətlə məşğul olmuşdu. Lakin İbrahim bura öz başına gəlməmişdi. Bu torpaqlar ona Allah vəd etmişdi. İbrahim vaxtı ilə Şumerlərin, Turuq, Kassi, Su, Kuti kimi tayfaların yaşadığı U şəhərindən idi. Əslən Azərbaycandan olan Kutilər tarixçi Firdun Cəlilov, Əlisən İcata və Adigözəl Məmmədova görə Kuman türklərinin əcdadı olub. Turuq adı isə həmin tarixçilər tərəfindən türk adının ilk versiyası hesab olunur. Bu şəhərdə də məskunlaşmış həmin maldar tayfaların qohumları bir yerə yığılaraq Hiksos adı ilə Misiri işğal etmişdi. Onlara Misirlilər çoban hökmdarlar deyirdilər. Hiksosların Fironu Avar adlı şəhər salmışdı və Misiri orada idarə edirdi. Antik mənbələrə görə Hiksoslar tək Allaha inanırdılar. Hazreti İbrahim U şəhərindən çıxdıqdan sonra Misirə gedir. Burada Hiksos Fironu onları yaxşı qarşılar və Hazreti İbrahim ilə adamlarına Misirin şimal sərhədində indiki İsraildə yaşamaq üçün torpaq verir. Bəzən dinlə tarix tam üst-üstə düşür, bəzən isə bir-birindən ayrıla bilir. Bu da elə məqamlardan biridir. Maraqlı burasıdır ki, İbrahimin əmisinin adı Azər idi. Lakin hər şey həmişə qaydasında getmir. Hiksoslar devrilərək hakimiyyət Amuna inanan 18-ci sülalənin əlinə keçir. Lakin bu sülalə də yerli Misirli deyildi. Hazırda Misirdə genetik araşdırma aparan tədqiqatçılar 18-ci sülalənin əslinin Qafqazlı köçərlər olduğunu iddia edirlər. İndiyənəcən bütün tarixçilər Yusifi himayə etmiş Fironun məhz 18-ci sülalədən Eknaton olduğunu deyirlər. Səmavi kitablarda yazırlar ki, Misir Fironu öz əcdadlarının həqiqi dininə qayıtdı. Eknaton digər köçərlər və Şumerlilər kimi günəşin simvolu Atonu öz simvolu edərək tək Allaha iman gətirdiyini açıq bəyan etdi. O, Hazreti Yusifi böyük mənsəbə qaldıraraq Misirin dairəsini Yusiflə bölüşür, Yusifi Züleyxasına qovuşdurur və Yusifin bütün qohumlarını Misirin paytaxtına dəvət edir. Bəli, Hazreti Yusufun nəsli ilə Misir Fironlarının əcdadları eyni torpaqlardan çıxmışdılar. Onlar həm də köçəri həyat tərzi keçirirdilər. Onlar həm də tək Allaha inanırdılar. Hiksosların içində Turuq, Küti kimi tayfaların olması ehtimal olunur. Hətta Hazreti Yusufun əcdadının çıxdığı Ur şəhəri ətrafında da bu tayfalar bol idi. Hiksosların paytaxtı Avar adlanırdı. Yusufun qardaşlarından birinin adı Azər idi. Lakin sual yenə də açıq olaraq qalır. Hazreti Yusufun milliyyəti nə idi? O, Yahudi deyildi, çünki Hazreti Yusufun vaxtında onlar hələ ayrı millət deyildilər. Hansı dildə danışdıqları da bilinmir. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.